Elm ilə haqqında qeyd etmək istərdim ki, bu sahədə ciddi işlər aparılmalı. Mən ə, xüsusilə türkoloqiya sahəsini bir də zəb eləyirəm ki, cənubi Azərbaycan məsələsinə ciddi elmdə yer ayrılmalı. Keçmişdə cənubi Azərbaycan ədəbiyatı vardı. Geyiş bir institut fəaliyyət göstərdi. Türkoloqiya jurnalı buraxırdı. Sovet ökumatının vaxtında indi bu gün o da yox. Milli Məclisin yaz sessiyası çərçivəsində keçirilən sonuncu iclasında parlamentin regional məsələlər komitəsinin sədri Siyavuş Novruzovun bu fikirləri bir mənalı qarşılanmadı. Millət vəkili İsa Həbibbəyli həmkarının fikirlərinə bucır aydınlıq gətirdi. Milli Məclisə və Azərbaycan cəmiyyətinə məlumat verirəm ki, Türkiyəlü qrupu fəaliyyətini heç vaxt dayandırmamışdır. Əksinə son aylarda onun son illərdə onun çap olunan illiy sayları artırılmışdır. Akeyman ədəbiyyatının üstündə, şeikson atasının üstündə və tarixinin üstündə üçün üstə cənab Azərbaycan və çöbələri fəaliyyət göstərir. Üçündə bir yerdə 30 nəfərə yaxın elmiş çalışır. Onların içərisində alimlər, doktorları, elmlər namizədləri və gənc ədəbi qüvvələr də vardır. Millət vəkili Sabir Rüstəmxanlı isə həmkarı Siyavuş Novruzova cavab olaraq elm sahəsində bu işlərin görüldüyünü bildirdi. Amma təhsildə Əlbəttə prezidentin Cənubi Azərbaycanla bağlı o ideyaların, fikirlərin həyata keçirilməsi üçün kadrla getişdirmə məsələsinə baxılmalıdır. Cənubi Azərbaycandan bir nəfər uşaq burada təqaüdsüz, yəni təqaüdlə, dövlət təqaüdü ilə oxudulur. Ona xüsusi diqqət vermək lazımdır. Milli Məclisin iclası müzakirələrlə davam etdirildi.